Xaçmaz rayonu Həsənqala kəndinin bir qrup sakini əkin üçün istifadələrində olan torpaqlara girməkdə çətinlik çəkirlər. Sakinlər deyir ki, Həsənqala kəndinin bələdiyyə sədrinin qohumu tərəfindən onların torpaqlarına gedən avtomobil yolu bağlanılıb. Dəfələrlə aidiyyatı qurumlara da müraciət edən sakinlər heç bir müsbət nəticə əldə edə bilməyiblər. Onlar aidiyyatı qurumlardan problemlərinin həll olunmasını istəyirlər. Həsənqala kənd sakini Qəmbər Uşaq İsmail 70 yaşım var. 15 nəfər ailə başlayam. Mənim şikayətim bu kanal qırağında olan suvarma idarəsinin yolundan istifadə eləməyə qoymamaqlarıdır. Mənim yerim bu ağaclar görünən yerdən belə 4 kilometrdir yol ərazim girmək üçün oraya. Ancaq bələnki olmadı, bir 300 metrədir. Mən 4 kilometri yolu bu adam, qoca adam, niyə gitməliyəm? Bu 300 metri yol qalı mənə. Yol da bomboşdur. Yolu içindən də arx atıblar keçməyi deyə. Burada da görürsünüz ki, gördüyünüz kimi, getirib yolu içində domik tikib. Burada bir də yeri kanal qazıyıb. Hamısı orada yolu keçməyə. Hey, qaman nə oluyor bir sözlə? Suvarma idarəsindən gəlmişəm, gəlir misiniz? Deyir, burana deyir, tezdə suvarma idarəsindən tuta bilər deyir ki, adam. 160 metri yerdir onun ərazisi. Burada adam keçməyə icazə olmaz. Bütün kanal boyu kol küs bası buranı. Bu yandakı gördüyünüz yeri görsən, təmizliyi yaxşı tərtəmizdir. Yaxşı qaşeynə görünür. Ora baxırsan, bir tədə kol küs tamızı. Qoy, nə olar, yamaq işləsi, qoy təmiz qalsın da burada. Nə vaxtdan mən, öz yerlərinizi girə bilmirsiniz? Hə? Bir ildir mən bir yer almışam, buradan istifadə edə bilmirəm bu yolda. 4 kilometr yol mən niyə gitmədim? Bu cəmaat hamısı sudadır. Burada bu axışda xalq kişidir, bu da. Mən də orada aparam, bu vaxtda. Bu da su aparır burada. Niyə bu cəmaat girməməlidir bu su? Deyir, karanın üstündə girmək olmaz. Bu elə bir strateji mövqeydə olan bir, nədir o, obyektdir, zaddır o. Oradan keçmək olmaz. Hər yer bərbat haldadır. Heç baxan da yoxdur ona. Niyə xeyr ola bu bir 160 metr yerimə getməli deyiləm? Nə olub axı? Siz yolunuzu kəsən kimdir? Ha? Yolunuzu kəsən kimdir? Yolumuzu kəsən bir cavan uşaqdır. Qədirov Eldəniz Cavanşir oğlu. Bu elə bir ki, bəlgənin körükənidir. Onun Qusarçay İnzibat Vahidi, nə deyirin, ərazi vahidliyinin əmsi nə olur? Qardaş, dəsi olur da, qardaş, əmsi oğlu olur. Bu arxalı adamdır da, bunu batmaq olmur elə bir. Böyle heqaman aparıb. İcra hakimlerinde şikayet etmişik. Ondan sonra belediyenin özüne şikayetlemişik. İşte girmiş şikayet o. Geldi ya. Belediyenin polisler var. Oraya gitmişik. Xeyir yoktu. Kim yanına göre deyir ki burada keçmek olmaz. Niye keçmek olmaz axı? Hamısı bərbat aldadır. Baxın. Kanal üstünde eğer keçmek olmursa buraya. Kanal üstünde dom yükletiblər. Bisitkalar koyurlar. Bu nedir böyle? Hər şey olar. Biz bir Azərbaycan vətəndaşı deyilik. Niyə bu öz başına alıb? Bu məmur öz başına... Bu yolu kəsiblər. Bu yolu da böyük yoldur. Niyə bu yolu kəsiblər açıblar bura? Bu kanalda o yana olan yeri. Bu yana deyilər axı. Niyə gəlib veriblər bura? Mən uşağımı itirmişəm, torpağımı ala bilmirəm uşağımın yerində. Niyə görə? 10 dənə məktub yazmışam. Su sulaya bilmirəm. Su vermirlər. O yeri su aparamıyor orada. Git baxdan su, qələmlərim yanında sudan tut, su ala bilmirəm. Getib qoyurlar bir arvadı bura. Arvadakı istəyən pul verənə verib, verəmə, su yox sənə su deyir. Ha, su vətəndaş deyilik biz. Bir il ərzində Maşan, torpağı, kim pul verirsə onu su verirlər. Şahid olub bax. Qalan vaxtında ki, axşam da ilin axırında gəlirlər su pul da istəyirlər. Su pulla satdılar, rüşvətlə daha doğrusu. Ha, rüşvətlə verdi. Ha, üstəlik də ki, gəlirlər su ilin axırında su pul yığırlar. Onda belə başa düşür ki, bələdiyyə sədrinin kürəkəni sizin yolunuzu kəsir. Bələdiyyə sədrinin kürəkəni də kəsib, suvarma idarəsini də bilmirəm. Ona nə alıb, niyə nə veribsə, o da onu müdafiə edir. Xeyr ola, bu açıq yoldur, bax. Niyə keçməməliyəm buradan? Mən buradan tank sürmürəm, mən buradan top sürmürəm. Lapatka su qoymaq gedirəm, bir də ki maşınla gidib gəlim, otmu aparmağa, bir sahəmə gidib gəlməyə. Gübrəmi aparmağa. Niyə axı, niyə? Deyir, olmaz, niyə olmaz? Bax, bu niyəsin mənə lazım. Bir də ki, ulu öndərimiz Heydər Əliyev demiş ki, vəzifə heç kimin dədəsindən qalmayıb. Xeyr ola, suyda suvarma idarəsi kimdir axı, kimdir suvarma idarəsi? Özüm belə prezident kimi aparır. Bu xeyr ola. Nə öz başlanıqdır bu? Bu. Deyir, oradan olmaz, yer oradan olar, oradan olmaz. Hələ bir ki, bu, yadında saxlasa hər kəs, kanalı da, suvarma idarəsinin müdürünü də prezident bura qoyub ki, xalqa xidmətləsin. Xalqa xidmətləsin, xalqı başına oyunu gətirməsin. O öz başına alıb son qoyulsun axır. Rica edirəm prezidentdən.
əlaqədar təşkilatlardan. Bu xalqı oynatmasınlar, bəsdir. Sadə bir şeydən sonra mən niyə bu qədər 4 aydır mən bu yollardayım. Nə olub axı? 3 ay şey girmiş, ay girmiş xala, babu kinə mə. Say müraciət edənə nə deyirlər sizə? Bax müraciət edirsiniz. Yəni baxırlar ki, baharızdır gözümüz. Göz görə görə deyirlər qatığa qaradır. Göz görə görə deyirlər qatığa qaradır. Belə şey olmaz axı. Biz kim qabulləmişdik? Gözəl dövlət qurur. Yaxşı şərait yaratıb prezidentimiz xalqçı. Ne istəyirik bundan artıq? Prezident kim yaşayırıq? 3 yıl xərəyimiz evdə, maşımız altımızda, hər kəsin əlində televizoru, maş... Gül kim yaşayırıq? Niyə bu xalqın prezident arasında uçurum yaratırlar bunlar? Ne istəyirlər bunlar prezidentdən? Ne istəyirlər bunlar xalqdan? Bəs rəyasız onlar. Bu. Yediklərini yiyirlər, aldıq rüşvətlərini də alırlar, gözündən gəlsin bunların. Bu xalqı niyə istəyirlər? Bu niyə, biz niyə... Bu sadə bir şeydən türü. Biz niyə qədər bu yollardayıq? Nə qədər adama bax belə ziyan dəyir, yerinə gedib gələ bilmir. Gidə bilmirik də bu bir ildə mən yer almışam. Sizin kimi nə qədər adam var? 10 ildə almışam. 10 ildə bu adam döndüyüm. 5 ildə. Bəldiyə qurandan adı aldı. Neçə nəfər sahəsi var? Orada 5-6 nəfərin hələ Qusaçıya da gedir. Buradan Qusaçayın o bütün sahələri sulanır. Heç bir gəlməlilər də hamısı. Bu suvarma kanalının, suvarma kanalının təmizləmək olan yoldur. Buradan benim halk işte yaramır beyim. Ben demirəm ki bu harici yoldur. Bu suvarma kanalı çoğuna yoldur. Burada hamısı işleyebilir de. Burada ne bu? Burada ne var? Her bir obyektler var belki. Ne ki keşmeye? Yoldur da o keşsin camahtı. Ne olar benimki? Hegemonun niye hegemonluk deyirlər? Bir tane bu bir karşı uşağıdır. Ne vasitanın yol tapılıp bilmirəm. Hamısı onu müdafiə edir. Ne xeyir olur? Niye müdafiə edirlər? Bugün bir da 10 milyonlu insan belki bir nəfərdir. 10 milyon əhalisi var Azərbaycanın. Hamısı elə bu qədər şikayət edir, onda hər məclis hara gedəcək? Bu kimdir ki belə? Mən prezidenti yəni xahiş edirəm. Əlaqədar təşkilatları yəni xahiş edirəm. Bu öz başına ağa son qoysun. Nə qədər bu cəmat xırda şeydən türü haraxışa salacaq. Nə olur baxa? Bu düzü işdir. Bunun üçün prezident aparatına, bunun üçün raykoma gitmeli şey yoktu. Bu hırda söhbətlərdə, buralarda özləri həlliyiydi. Bu kadar cemaat niye düşük yollara? Her hırda şeyden ötürü 3 saat girmiş o, 3 saat girmiş o. Dövlət orqanların narahat demək nə deyməz axı. Bunu elə özləri həlləsək, laf sahib çıxıbilmişdi. Bizim bir bak, buradan asadı kim yoldu, qıralmadı qaşa yolu var. Ancak buradan bunu yoktu. Yol yoktu. Yok de yani beni yandırın bilsinler. Bu su koyup geldik mi? Yukarıda açtık geldik da. Geldik bunu kesin. Oradan kesildi. 3 yeri kesildi çatmıyor bize. Biz çatmıyor su. Biz gidip yerimizden fırlanıp buraya gelip çatınca su kesilir. Su kesilir, dalı kesilir. Suladığımız yeri bir tezden sulamalı. Bu su yol lazım da. Bir su yeri sulamak için 3-4 tane gidiyor. Ben bak çıkıyorum, bak çıkıyorum ben de. 4-5 tane gidiyor gelin bu çıkıyorum. Bak girerim, buraya gelin, girerim gelin. Maşındaki su kesmiyor. Gel görüyorum bunu kesip, bunlar değil su bana verirler. Su verirler sana. Bir açırım biz terör sırak da. Hıyar var orada, pomidor var orada, pakla var orada. Çok bizim sen verirler su değil. Bizim su. Hadi sizin olsun da, bilmem ki sizin de demeyin olsun. Hadi bir baş su bir iç gelsin de. Mesele ile bağlı video materyalda da kesen tereflerin de mövqeyini işıqlandırmaya hazırız.